Azərbaycanın dövlət başçısı İlham Əliyevin sərəncamı ilə Emin Hüseynov Ağdam şəhəri də daxil olmaqla rayonun işğaldan azad edilən hissəsinə prezidentin xüsusi nümayəndəsi təyin olunub. 1974-cü ildə doğulan Emin Hüseynov 1996-cı ildə Azərbaycan Dövlət İqtisad İnstitutunun Kommersiya Fakültəsini Beynəlxalq İqtisadi Münasibətlər İxtisası üzrə bitirib. 1998-ci ildə Amerika Birləşmiş Ştatlarının Florida Ştatı Universitetində İqtisad üzrə magistr dərəcəsi alıb. 2009-cu ildə Amerika Birləşmiş Ştatlarının Harvard Kennedy Məktəbində Dövlət İdarəçiliyi üzrə magistr dərəcəsini alıb. 2014-cü ildə Azərbaycan Respublikası Prezidentinin yanında Ali Attestasiya Komissiyası tərəfindən İqtisad üzrə fəlsəfə doktoru elmi dərəcəsinə layiq görülüb. İş təcrübəsinə 1998-ci ildə başlayan Emin Hüseynov Dünya Bankında və Mərkəzi Bankda müxtəlif vəzifələrdə çalışıb. 2016-2018-ci illərdə Maliyyə Nazirinin müavini, 2018-ci ildə isə 1-ci vitse prezident Mehriban Əliyevanın köməkçisi təyin olunub. Bakı Dövlət Universitetinin kafedra müdürü, professor Ağdamlı Ziyalı Cahangir Məmmədli bildirdi ki, Şuşanın, Laçını, Kəlbəcəri və ümumilikdə Qarabağı bir xətlə birləşdirən mərkəzi nöqtə rolunu oynayan Ağdamın özünə qayıtmasında Emin Hüseynovun müstəsna rolu olacaq. Mən o kadrın tərcümə halına baxdım və gördüm ki, onun təhsili də, onun bu cavan vaxtındakı təcrübəsi də Ağdamı yenidən qurmaq, bərpa eləmək işinə çox ciddi kömək olacaq. Bir neçə böyük xarici ölkədə təhsil alıb, iqtisadiyyatda yaxşı təcrübəsi var, quruculuqda modern təcrübəsi olan bir enerjili adamdır. Təsadüfi deyil ki, prezident Ağdamın quruculuğunu belə bir adama tapşırır. Belə bir adamın nəzarətində olmasını istəyir. Ona görə ki, bu həm savadlı adamdır, yeni kadrdır, cavandır və o sözü, o modern sözün elə belə işlətmədim. O, xaricdə aldığı təhsildə, Azərbaycanda göstərdiyi bizim mühitdə indiyə qədər gördüyümüz Emin Hüseynov sözün həqiqi mənasında çox gözəl seçilmiş bir kadrdır. 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunan Ağdam 27 il yadellilərin əsarətində qalıb. Nəticədə 126 minindən artıq soydaşımız doğma ev eşiyindən didərgin düşüb. Ağdamın müdafiəsi uğrunda gedən qanlı döyüşlərdə 5897 şəhid, 3531 nəfər əlil olub. 27 illik işğal tarixindən sonra 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsində Ermənistan tərəfi kapitulyasiya aktına imza atıb. Nəticədə noyabrın 20-sində Ağdam bir güllə də atılmadı. Azərbaycan ordusunun nəzarətinə keçdi. İşğal tarixindən sonra şəhərin düşdüyü vəziyyət, onun görkəminin dəyişməsi sözün əsl mənasında hər kəsə şok yaşatdı. Bir vaxtlar şəhər salma və arxitektura baxımından Qarabağda göz oxşayan Ağdamdan əsər əlamət qalmamışdı. Ruhlar şəhərini xatırladırdı. Xarici mediada Ağdamın Qafqazın Xirosiması adlandırılması da bu baxımdan təsadüfi deyildi. Tarixi abidələrlə yanaşı Ağdam məscidi dağıdılaraq yerlə yıksan olundu. Mina əlindən ərazidə tərpənmək belə müşkülə çevrildi. Ən mühüm iki dayaq nöqtəmiz var da bizim. O başda Şuşa, mərkəzi nöqtədə Ağdam. Dövlətimiz Ağdamı əvvəlki şəkilinə salmaq üçün çox ciddi zəmanət verir. Ağdamın planı artıq az qala hazırdır və prezident özü buna nəzarət edir. Ölkədə yeganə nümunə olan çörək müzeyi vardır. Bunu bütün, bəlkə artıq bütün dünya bilir bunu. Xanqızı Natıvanın yadigar parkı və yeri vardır. Böyük Xudu Məmmədovun arxitektorluğu ilə tikilən orijinal çay evi vardır. O çay evini indi bizim Ağdamın yerləşdiyi yerdə yenidən düzəldiblər. İndi o çay evinin böyründən keçəndə deyirəm, mütləq bu çay evinin ən böyük variantı, ən gözəl variantı Ağdamda əvvəlki yerinə qayıdacaq. Atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzinin məhz Ağdamda yerləşməsi düşmənin ən güclü müdafiə xəttinin məhz orada fəaliyyət göstərməsi ilə izah olundu. Bu baxımdan şəhərin magistrallar qovşağında yerləşməsinin coğrafi əhəmiyyəti böyükdür.